Masallıda 3 nəfər itlərin hücumuna məruz qalıb, onlardan biri dünyasını dəyişib, digər 2 nəfər isə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisənin təfərrüatı növbəti sujetdə. Hadisə ötən gün Masallı rayonunun Viləş kəndində baş verib. Kənd sakini 47 yaşlı Ceyhun Fərəcov örüş sahəsinə qoyun otarmağa gedərkən 2 itin hücumuna məruz qalıb. İtlərin Ceyhun Fərəcovun bədənini müxtəlif nahiyələrdən dişləməsi nəticəsində o dünyasını dəyişib. Mən zəng elədilər, getdim ora, gördüm ki, polislər, yatlar oradadır, kanalın içinə yıxılıb. Sonra xəstəxana yapardılar, orada girdim, baxdım, bu bədəni bütün deşik. Sonra itlər Ceyhuna köməyə gedən Musa Kazımova hücum ediblər. Bu zaman Musa tanışı Elməddinə zəng edərək onu da köməyə çağırıb. Elməddin dərhal deyilən istiqamətə gedib və özü ilə bıçaq da aparıb. Elə bu bıçaq vasitəsilə də özünü itlərin hücumundan xilas etməyə nail olub. Kətdə mən köməyə çağırdılar, Musa Kazımov Musa. İt məni yercə, mən də qaçdım maşından, maşını saxladım, cibimdə dəli bıçaq. Onu gücdən qurtardıq itdən. Sonra it hücum elədi mənə. Bəli, bayağı boğuşduq. Axırda bıçağından it 5-dən başına zərbə vurdum. Boğazına yara da var bunun. Elə əl çəkdi it. Bir nəfəri də elə yemişdi. İki ayağımı dişdi burada. Arxadan 4 dənə diş atıb. Üzüm əlimi qorudum. Bir də qış paltarı, qalın paltarı deyə qoruya bildim. Qurtqalarımı zırdı çıxartdı. Balaca bıçaqla mən özüm qurtardım. Hər iki zərər çəkən Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onlara ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Ceyhun Fərəcovun ilkin ehtimallara görə it dişləməsindən ölməsi, digər iki şəxsin isə it dişləməsi diaqnozu ilə xəstəxanaya daxil olması ilə bağlı müvafiq ekspertizalar təyin edilib. Sənan Bəhrəmli, Zahir İsmailov, ATV Xəbər, Masallı.